Yaxın Şərqdəki münaqişə ocaqlarında isə gərginlik artır. İsrail Dəməşqə hava zərbələri endirib. Bu barədə Suriya kütləvi informasiya vasitələri məlumat yayıb. Yaşayış binasının vurulması nəticəsində 4 nəfərin həlak olduğu bildirilir. Bəzi mənbələrin məlumatına görə ölənlər İran İslam İnqilabı Keşikçiləri Korpusunun üzvləridir. Onlardan biri informasiya bölməsinin rəhbəridir. Qeyd olunur ki, çox mərtəbəli bina Suriya hökumətini dəstəkləyən İranın müşavirləri tərəfindən istifadə olunub.